Üçüncü Respublika platformasını elan etdikdən sonra o cümlədən də mətbuat konferansı keçirərək öz kimlik sənədimizi və konseptual baxışlarımızı daha ətraflı cəmiyyətə təqdim etdikdən sonra müxtəlif mesajlar aldım ki, bizimlə çox sıx yaxından maraqlanırlar və buna dair də təbii qarşılayırdıq. Çünki bu heç bir sürpriz yaratmır. Yəni bu ənənəvi yanaşmadır mövcud sistemin. Ona görə də bunu təbii qarşılayırdıq. Amma bu günləri mən izlənimimlə bağlı məlumat aldım. Yəni ofisdən ofisin yaxınlığında yerləşən kafeyə keçərək orada nahar edirdim. Nahar edərkən belə bir izlənim aldım və buna dair də müşahidələrimi artırdım. Eyni zamanda bu fikri bizim platformanın qurucu heyət üzvləri ilə bölüşdüm. Və qurucu heyət üzvlərindən Araz bəy də mənimlə sıx əlaqədə idi və biz yazışırdıq. O ofisdən çıxaraq bir ictimai şəxslə görüşə getmişdi. Və görüşə gedərkən də o çatdığını mənə bəyan elədi. Yəni kim yeri hardaydı onunla bağlı bir hər hansı bir narazılıq olub olmaması ilə bağlı soruşurdular. Mən xüsusən Araz bəydən bağlı soruşurdum, çünki ofisdə idi o. Ofisdən getdiyinə görə də dəqiq mənə məlumat verdi ki, həmin yerə çatıb və çatdığı məkanda hər hansı bir problem görmür. Amma mən yerləşdiyim kafedə izləyicilərin, daha doğrusu bizi izləyənlərin, mülki şəxslərin getdikcə daha nümayişkaranə davrandığını görməyə başladım, müşahidə eləməyə başladım. Yəni onlar mülki geyimdə olsalardı, amma teleötürücü deyək ki, vasitələri üzərlərində gəzdirdiyi çox açıq şəkildə görünürdü. Və sonra Araz bəy həmin görüşdən çıxaraq başqa bir görüşə gedərkən yenə də biz əlaqədə idik. Amma yolda bizim əlaqəmiz müəyyən müddətdən sonra kəsildi. İlk əvvəllər düşündüm ki, yəqin ki, telefonun deyək ki, enerjisi bitib, bununla əlaqədərdir, biraz gözləyək. Amma müəyyən bir müddət keçdi və ağlabatan müddətdən sonra belə qənaət hasil oldu ki, Araz bəy saxlanılıb. Sonra isə yəni ailə üzvləri 102 xidmətinə müraciət elədi. Biz müxtəlif vəkillər vasitəsilə müvafiq hökumət orqanlarına müraciət elədik. Eyni zamanda jurnalistlər, Daxili İşlər Nazirliyinin İctimai Əlaqələr şöbəsinə müraciət elədi və heç bir cavab alınmadı. Nə təksib olundu, nə təsdiq olundu. Və o cümlədən də 102 xidmətinin müraciətdən sonra rəsmi olaraq Araz bəyin həyat yoldaşı gedib rəsmi şəkildə ərizəsini də təqdim etdi. Amma bu anlara qədər heç bir xəbər yoxdur. Mənimlə isə bağlı, yəni kafedə bu izlənim prosesindən sonra yəni ictimaiyyət nümayəndələri gəldi mənim yerləşdiyim əraziyə, media nümayəndələri gəldi, o cümlədən vəkilim gəldi və biz həmin kafenin ərazisini tərk edərkən, yəni onlar gəldikdə artıq media nümayəndələrini gördükdən sonra nümayişkərənə orada olduqlarını biraz daha kənara çəkilməklə əvəz etdilər. Amma biz kafeni çıxdıqda isə çox açıq görmək olurdu ki, bizi kənardan da olsa izləyirlər, müşahidə edirlər. Və mən ictimaiyyət nümayəndələrinin iştirakı ilə evim yaxındı, piyada evə gəldik və hal-hazırda evdəyəm. Amma biz Araz bəydən hər hansı bir məlumat ala bilmirik, onu yenə axtarırıq. Və buradan da elə fürsətdən istifadə edirik, bəyan etmək istəyirəm hakimiyyət nümayəndələrini. İndi mənimlə bağlı uğurlama əməliyyatı baş tutmadı. İndi yəqin ki, müəyyən saatlara ya günlərə deyə bilmərəm, təxirə salınıb. Amma bu təxirə salma yəqin ki, qərar verənlərin indiki vəziyyətlə bağlı olan davranışlarıdır. İndi hansı saatlarda gələcəklərmi, sabah mı dəvət edəcəklər, nə formada olacağını nasıl olmayaraq, bəyan etmək istəyirəm ki, Araz bəyin heç bir günahı yoxdur və Araz bəyi buraxmaq lazımdır. Üçüncü Respublika platforması adına bir il müddətinə qurucu heyət məni spiker kimi seçib və mən spiker olaraq qurucu heyətin fəaliyyətini koordinasiya edirəm, ümumiyyətlə platformanın fəaliyyətini koordinasiya edirəm. O nöqtəyi nəzərdən də nə sualları varsa, onların narahat edən nə məqamları varsa, hansı iddiaları varsa buyursunlar, ünvanlasınlar, həm suallarına cavab verim. Hansısa bir ittihamları varsa o ittihamlara da cavab verməyə hazıram.
Təbiidir ki, bizim hər hansı bir fəaliyyətimizdə heç bir qeyri-qanuni əsas ola bilməz. Əksinə biz hüququn aliliyini təbliğ edirik. Bunun baş verməsini istəyirik cəmiyyətdən. O cümlədən şüarımız da belədir. Biz tək adama deyil, hüquqa itaat edirik. O nöqteyi nəzərdən də istənilən ittihama hüquq çərçivəsində cavab verməyə hazırıq. Bunu izləyən, yəni mən bu çıxışımı izləyən siyasi rəhbərliyə də müraciət edirəm ki, yəni bu davranışlardan əl çəkilsin. Konkret sualları varsa mən ünvanlansın. Mən bütün suallara cavab verməyə hazıram. Platforma adına da məsuliyyət daşıdığımı bəyan edirəm. O nöqteyi nəzərdən də Araz bəyi buraxmaq lazımdır. Yəni bu tamaşanın heç bir faydası yoxdur. Yox, əgər siz hansısa bir formada formal ittiham axtarırsınız, mənə də birbaşa istənilən formal ittiham irəli sürə bilərsiniz. Onsuz da bundan əvvəlki bütün ittihamlarınız da heç bir əsası olmayıb, istənilən formal formatı təqdim edə bilmisiniz. Daha doğrusu təqdim etməyə çalışmışsınız. Cəmiyyət buna inanmasa da, bu dəfə də onu edə bilərsiniz. Amma bunun üçün gənc, heç bir günahı olmayan, müəllim olan Araz Əliyevdən istəyiniz nədir? Ona görə də mənim müraciətim budur ki, nə sualınız varsa mənə ünvanlayın.